O soruslar isə, suut illər ki müsəlmanlar Qur'andan birbaşa şəkildə istifadə edə bilərlər. Rəy əsasında təfsir etsə, insanların Qur'anının mənasını öz fikr və düşüncələri əsasında dərk etmələri demək deyil. Yəni burada cəmaat gərilər e, şəxsi rəy başqa bir şeydir apırnə yazı. Əgər əsasən təfsir isə, insanların Quran məna, Quranın mənasını öz fikri və düşüncələ əsasında dərk etmək var, dərk etmək var, yozmaq. İnsan belə başa düşür, bir vakı onu elə yozur. Yozmağa sübut olmur. Yozur məsələn, bəlkə də şahiət deyəsə. Amma əsası bunu dəyişətdir də, ki, laləninə lala təkdir dəc etmələri demək deyil. Əksinə Qur'anı nəfsani istəklərə görə. Yəni məsələn mən e, adam var da şəxsi fikrin istinbatu üçün Qur'ana baxır. Elə o mal deyil. Qur'ana baxmalı sanki qanun nədir? Adam Qur'ana öz öz şəxsi məsələn Qur'anında elə ki taley var, qismət var. Harda yazır? Allah deyir ki məsəlincə siz yox mən istəyirəm lü görsəm ayə bu deyir. Badam öz şəxsi, nəfsanı istəyən şəxsi fikrinin düzgün olması üçün Qurana baxır və ayəni öz xeyrinə yozdur. Baxanda o gözlə tapacaq ayə. Deyir ki, "Yo, sən ayəyə bax, ideyə qur. İdeyəni ayədən qurma." Bir insan gəlsin, nəfsi istəyinə görə və ya da qəlaizi yanaşma. Dəhsizmaz belə alınmalı. Badamın şəxsi fikri var. Ayədən çıxartmalısan, nə ki, öz başınla yazmalısan bunu. Həki məsələn içində seçidək məsələn kimlərdənsa. O sulçular Quran'ın özünün insanlara Quran barəsində düşünməyi üstədillər ki, bizim sulcumuz var. Çubud budur ki, Quranda da deyir ki, Quran barəsində düşünün. Quran barəsində düşünün. Deməcə hər hissə baxın, qəbul edin. Quran arasında düşünün. Yəni ağlı uzun da bir rolu var. Hələ ağlsan cansız deyəsən ki, ay insansan, cansız deyəsən ki, ey insansam. Hələ təb olasan. Alasa ağlıyı bir hə. Deyib Quran barədə düşünün. Quran o yemiz söhbət vardır. Və düşüncələrini Quranın dərin mənaları barəsində hələşə gətirməyə göstəriş verdiyini bildirirlər. Oxumuş və dərk eləməy, dərindən insan bir şey bilsin təəkkürun ya qur'an düşünürlər təfək təfəkkürun fikirləyirlər əgə ağıl qəbuldəsə niyə e, ağlın şəhsalsın niyə fikirləşsin e, niyə balam bu fikirləşir əgə ağlı rolu yoxdursa demək insanlar Qur'an a'ləmini öz bacarıqları çərçivəsində şərt qoyur hər izahı öz bacarığı çərçivəsində anlayıb əməl etmələrində haqlıdırlar Bundan əlavə mütevətir. Hədir mütevətir həddindən çox o bərvahidiniz var, var bizdə. Bir də ki də deyil, soxtdur. Danılmaz fakt. Aşağısı 10 də nə deyək. Aşağı 5 şəhətə, hətta 5 də 5 dəfə olsa təvətür salır deyənlər də var. Çox fərqli hədislilərə, hədislərdə əziz peyğəmbərin, imamların onlara aid edilən saxta hədislərlə narahat olduqları, məsəl peyğəmbər deyir ki, görün ki Hədislə hədisə və səbəb onu rahat san. Düzdür? Və bunun qarşısını almaq üçün nə ilə? Quranla ölçmə. O bir metoddur, bir üsuldur. Məsələsini ortaya atıblar hədislə. Hədis gördün, bilməsən düzgündür, düzgün deyil, Quranla tutaşdır. Quranla tutaşdır. Quran oxunub gəlsə, hədis qəbuldür. Gəlməsə qəbul edilmə. Deməli ayə daha üstündür də peyğəmbərin imamın hədisindən. Sünnə mümkün ki, o hədisə saxta olsun. Xəbərlər, bəcə deməşəm. 4 e, dənə kitab başyətlərdə, Sufi kafe bu 4 dənə bidal çəkdim də mən. Hamısı mötəbəli sayılırlar. Lakin bu kitabda heç bir şəkil heç yoxdur. Amma olar kitabda kitabda kitab səhvlər başa, sən mən özüm Əlbəttə tələbə olaraq bu 2 də hədisə paylaşmışam ki, bu sunkafda olsa da etibarsızdır. Hətta mürsəldir. Yəni gücü yox, qüvvəsi yoxdur. Ravi-si etibarsızdır deyim. Deməli hədisin ravisi məchuldur. Yəni bilimlə çinliyib. Etibar hədis görürsəz, ayə taşır. Ayə uğun gəlməsi at keçsin. Deməli sən hədisə var kimi peyğəmbər sözündədir də. Məsəl nəcuz hər hərcə qəbul edirsən. De onun isə hədisə bax. Bax, hədisə baxın, hədis ya saxta ola bilər, ya ayənin əksini ola bilər. Mənəcə hədisi qəbul elədim. Məsumlar budur, lakin bizdən nəql edilənlərin hər bir hədisi, hər bir hədisi Quranla müqayisə ilə əks olsa, onu eləyəm, biz deməmişik vurundi divara. Yəni hədis bax özü belədir. Hədis vurun necə divara, yəni ki, qəbul eləməyəm. Belə ki, xəbərlərə iddiasının əksinə olaraq hədislər Quranın meyarı deyil. Yəni Quran hi hesablanmur, tən olunmur hədislər bizdə. Hədislər Quranın meyarı deyil. Quran hədislər üçün meyarıdır. Mənbəsini Quran deyir. Bu bir məsələdir.